8 gün mühasirədə qalan, zəfər günü şəhid olan Bahadurov anar. Məktəbi bitirdikdən sonra 640 bal toplayaraq Bakı Dövlət Universitetinin hüquq fakültəsinə qəbul olub. Burada ödənişsiz təhsil aldıqdan sonra xaricdə magistratura oxumaq üçün imtihan verib. Mümkün 100 baldan 95 bal toplayaraq ölkə üzrə 5-ci yerə çıxıb. Sonra isə əldə etdiyi nəticəyə uyğun bir neçə universitet təklif edilir. Anar Bahadurov Almaniyanın Köln şəhərində hüquq üzrə magistratura təhsil almaq qərarına gəlir. Lakin seçimini etdikdən sonra təhsilini donduraraq hərbi xidmətə yollanıb. Tətər rayonunda yerləşən hərbi hissədə cəbhə zonasında xidmət keçib. Allah rəhmət eləsin. Onun haqqında danışılası o qədər xatirələr var ki, heç nə bilim. O, 1992-ci ildə Sabirabad şəhərinin İlham İskəndərov küçəsində anadan olub. 7-ci sinifi bitirənə qədər Nərmanov məktəbində oxuyub. Oradan o vaxt Şirvan özəl liseyi bitirib. Özəl liseyi bitirdiyindən sonra əlaçı olaraq bitirib. Bakı Dövlət Universitetinin hüquq fakültəsinə 640 balla ödənişsiz qəbul olub. Oranı bitirdikdən sonra magistraturaya qəbul imtihanı verdi. Qəbul oldu və dondurdu. Hərbi hissəyə xidmətə getdi. Tərtərdə 703-də xidmətin başa vurdu. Xidmətini başa vurandan sonra gəlib təhsilini davam etdirməkdən ötürü Köln şəhərinə, Almaniyaya magistraturanı oxumağa getdi. O, rus dilini öyrəndi. İngilis dili sertifikatı var, sertifikatını aldı İngilis dilindən. Axır vaxtlarda çox ərəb dili ilə maraqlanırdı. Dinlə maraqlanırdı. Dini kitabları mükəmməl oxuyurdu, yəni ki, ərəb dilini öyrənmişdi. Bu, İkinci Qarabağ müharibəsi vaxtı səfərbərliyi ilə bərabər çağırışda döyüşə getdi və könüllü getdi. İstəyərək getdi, yəni ki, mən hələ özüm özümdə dedim ki, anar, imkan varsa qal, dedi, yox hata, nə qalmaq? Hamı necə mən də elə gedirəm. İlk dəfə zəng edib deyəndə ki, səni oraya çağırırlar. Səfərbərliyə çağırırlar. Mən ağladım, anar mənə dedim, amma niyə ağlayırsan, hamı gedir, mən də gedirəm. Burada çətin nə var ki? Həmişə ümid elədi ki, gedib sağ qayıdacaq. Amma heç nə olan deyirsək, salamat qayıdacaq. Mənim indi anarla olmamağı dözə bilmirəm. Çox çətindir. Bütün günü onun sözləri, danışıqları gözümün qabağından getmir. Anar atasını, qardaşını çox istəyirdi. O eşidəndə ki, qardaşımı da çağırıblar. Dedi, yox, o məndən balacadır. Hüseyin ağa gedə bilməz ora. Mən gedim. Ayın 5-də, oktyabrın 5-də mamasına zəng eləyib, dedi ki, mama ta bizi seçdilər, biz gedirik qabağa. Sonra ara sıra zəngilandan, Cəbrayıldan zəng eləyirdi. Axır vaxtları elə bir onu deyirdi ki, zəng eləyəndə deyirdi ki, deyirdim, ay balam, nə tərdi, necə duyuram, nə tərdi, deyirdi ki, nə tərdini, neynirsən, şükür Allaha. Sağ salamat ox, gedirik qabağa. Televizorda nələr deyirlər, şad xəbərlər eşitmirsiniz ki? Deyirdim, deyirdilər, bala, Qubatda Zəngilan alınıb, Cəbrail alınıb. Hamısı bizdədir. Axırıncı dəfə Qubatlıdan hərbi hissədə ermənilərin hərbi hissəsini alandan sonra mamasına zəng elədi, altısındakı mamatay. Biz Qubatlı Şuşalaçın istiqamətində qalxacaq. Ola bilsin, zəng eləyə bilmədim. Ya nəsib, ya qismət. Nə olar, olar. Nə yazılıbsa qismətimdə o da olacaq.
28 yaşında anar döyüşə getdi. Anar döyüşə gedəndə gəldi, bizdən getdi. Telefonumu verdi mənə. Onun telefonunu mən bibisi saxladım. Bibim qurban anar. Bibim səhə qurban anar. Anar qardaşımın ilk balası idi. Çox istəyirdilər onu. Anasına çox bağlı uşaq idi. Həməşə mən onlarda olanda anasını qucaqlayırdı, elə öpürdü, öpürdü. Eşitdik ki, anar döyüşə gedir. Mən nəvəm də döyüşə getmişdi. Əskərliyi çəkirdi tərtərdə. Onun da xəbəri gəlmişdi, yaralı gəlib, mən də nəvəm. Biz onun hayına qalmışdıq. Eşitdim ki, anardan xəbər gəlib Füzulidən. Anar Füzuliyə gətiriblər, atasanası dalıcan gedib. Anar haqqında nə deyim? O qədər çalışdı, oxudu, o dərəcəyə çıxdı. Çox zəhmət çəkdi, istəyirdi, yaxşı işləsin, yaxşı ucalsın. Orada ucalanmadı, burada belə ucaldı. Şəhidlik zirvəsinə qalxdı, ucaldı. Anar çox mehriban uşaq, özünə ünsiyyət yaradan uşaq olub. Anarın xatirələri nə deyim, nə danışım anardan. Biz onu çox özləyirik, çox istəyirik, çox darıxırıq onsuz. Düzdür, onun ailə qurmamışdı, ailəsi olmasa da biz ondan ötəri çox darıxırıq. Bütün gün onun dedikləri sözlər, danışdıqları. Qonşuları Anarın əziz xatirəsini öz küçələrində daim yaşasın deyə küçənin girişində tablo tərtib ediblər. Allah şəhidimizə rəhmət eləsin. Amin. Bir çox gözlədi, üzən gələmədi. Səkkisi həqiqi zəfər günü elan olanda, şuanın alınması elan olanda həqiqətən də elə bir ürəyimə dalmışdı, sevinmədi. Qəti sevinmədi. Elə bir ki, onun şəhidliyini hiss eləmişdim. 9-u səhər saat 10-da zəng eləndi mənə Füzulidən. Hərbi prokuraturadan ki, sizin oğlunuz şəhid olub. Harada, dedi, Qubadlı Şuşa istiqamətində. Və biz getdik orada tanıyaraq, uşağımızı götürdük. Sabirabad rayonunda təntənəli surətdə şəhidlər xiyabanında dəfn olundu. Onun xatirələri daim ürəyimizdədir. Bir təsəllimiz, bir də çox hamımız onunla qürur duyuruq ki, o həqiqətən canını qoydu, qanını bu torpağa axıdaraq torpaq uğrunda şəhid oldu. Allah bütün cəmi şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Anar körpəliyindən həmişə bizim evimizdə qalardı. Anası iş adamı olduğuna görə biz saxlayırdıq onu çox vaxtı. Çox mehriban uşaq idi. Anar körpəliyindən çox böyülü pıxınlı idi. Canı yanan uşaq idi. Anar gətirib anası atırdı bizə, götürüb aparıb çıxıb gedirdi işə. Bir də görürdün, məktəbə getdi, liçiyə gedməmişdən qabaq. Gətirirdi, qabı gətirirdi, öylə deyirdim, hə. Söylə, yumurtanı vur, yağa ben yiyim də, acmışam. Vururdum, yağa aparırdı, yiyirdi. Bu qabı da yudə, deyirdim, hə, yaxşı yuvacam, qoyura. Anar başqa cür idi, Anar bizlə çox mehriban idi. Anarı öz balamdan ayıra bilmirəm. Elə sanıram ki, anar öz balamdır, yadımdan çıxmıyor, gecə sabah açar.
Anar haqqında nə deyim? Axırıncı dəfə Anar danışanda bu yazıları yazıb cibinə qoymuşdu. Atasının telefon nömrəsini yazıb cibinə qoymuşdu. Onun dəftəri var idi cibində. Özünə elə bir söz yazmışdı ki, atasız, anasız bu həyatda yaşamaq çox çətindir. Elə sözlər yazmışdı Anar. Nə deyim, Anar şəhid oldu. Sağ olsun prezidentimizi. Mən onun əllərindən öpürəm. Hər televizorda görəndə, and olsun Allaha, bir nəvəm var balaca 3 yaşında. Deyir ki, İlham baba, İlham baba. Erməni düşmanımız, erməni düşmanımız çığırır. 3 rəngli bayrağımız, 3 yaşında uşaq nə tər çığırır? 3 rəngli bayrağımız. Elə deyir atların hamısın. Sağ olsun prezidentimiz. O əllərin uzadıb irəli duranda az qalırdım ki, o bağrıma basam, öpəm. Çünki şəhidlərimiz də var. Düzdür, onun hesabında, onun sayəsində torpaqlarımız alındı. Çox ey, çox başımızı uca tutdu şəhidlərimizlə. Prezidentimizlə varam, həmişə mən hər yerdə deyirəm. Deyirəm o ki, əlin uzadıb deyəndə Qarabağ bizindir. Var olsun Qarabağ. İnanırsan ki, mən az qalam, duram televizoru qucaqlayam, öpəm ona. Axırıncı dəfə maması ilə danışmışdı ayın 6-sında. Oradan zəng eləmişdi. Qubatlıdan. Və zəng eləyib demişdi ki, Meşədəyik, yəni ki, Qubatlı deyil, biz Şuşa istiqamətinə xəbər gəlib, Şuşa Laçın istiqamətinə qalxacaq. Yəni, indi onun əsl orada döyüşçü necə olub-olmadığını, indi biz o əsgər yoldaşları maraqlanırlar, bizlə zəng eləyirlər və gələcəklər bizə də görüşəcəyik. Ən çox nə onlar bilirlər, indi biri də, indi o da xahiş eləyib ki, sən ona nə vaxt çəkiliş olarsa, mən istəyərəm Anarın xatirələrini orada danışan üzrə. Anar bizə yaxşı qardaş idi. Anar hər gün bizə arxadağ idi. Anar çünki bizə görə öz canı fəda elədi. Anar bizə görə öz ölümlə, necə deyim, öz ölümü istədi. Anar öz şəhidliyi çox istəyirdi. Şəhidliyi zirvəsindən qalxmağı çox istəyirdi. Allah onu o zirvəyə, o arzusu yerinə yetirirdi. Amma biz Anarın yanımızdan getməni istəmirdik. Çünki Anar yaxşı qardaş idi. Həmişə bizə arxadaya böyük kimi bizə kömək olurdu. Hər, necə deyim, davaya girəndə o bizə dəstək olurdu. Həmişə bizə kömək olurdu. Həmişə bizdən qabağa getirdi ki, mən sizdən böyüyəm. Mən gedim qabağa, mən həyat yaşamışam. Siz zamansız da, siz, necə deyim, siz yaşayın, mən nəsə olsa mən olum. Mən olsun. Bizə, necə deyim, erməni tərəfdən plan qurulmuşdu ki, yəni bizi öldürərlər. Və Anar qardaşım onun qarşısını aldı. Onun qarşısında Hilal qardaşım, Sandır qardaşım, İkram qardaşım, onun sayəsində bu dəqiqə sağdılar. Onlar düzdür, hərbdədirlər. Gəlməyirdi, amma onlar da onu hər zaman dua edirlər. Çünki onlar bizə çox kömək oldu. Çox dəstək oldu Anar bizə. Anar öz canından keçdi, bizi qoyuldu. Məsələn, belə deyim, Anar olmasa idi, biz Allah bilir, çoxumuz şəhid olmuşdu, çoxumuz ölmüşdü, amma Anar bunun qarşısını aldı. O həmişə arzulayırdı ki, şəhid olmaq. Şəhid olmaq istəyirdi. Və Allah onu buna nəsib elədi, amma biz çox təəssüf edirik, onun kimi qardaşımızı itirmişik. Onun kimi yoldaşımızı itirmişik. Biz Qubadlı şəhərində, Qubadlı şəhərini aldıq, kətləri qalmışdı. Orada bir oturduq günümüzü ağələdi özümüz üçün. Anar qardaşım sevinirdi. Qubadlıda döyüşdüyü üçün, Cəbrayılda döyüşdüyü üçün, Zəncanda döyüşdüyü üçün, Füzulda döyüşdüyü üçün sevinirdi. Çünki o çox vətənpərvər idi. Orada bir söz dedi, dedi inşallah qələbə çalaq Allahın köməyi ilə. Yıxışarıq Bakıda oturub söhbət edəyərik, bu kəsən anları xatırlayarıq. Bizə həmişə, necə deyim, həmişə böyük ki, bizə dəstək olurdu. Onun necə o xatirələri unudulmazdı, həmişə onun xatirələri yadımızda, yaddaşımızdadır.